Allah has Peygamber sallallahu aleyhi ve sellem buyurdu. Allah insanlar seçmiştir. Bir grup insan xüsusi olarak seçilmiştir. İnsanlar peygamberden soruştu. Kimdir bunlar? Onları bize təsvir et. Bu sualı verənlər sahabələrin ən fəzilətliləri idi. Ən yuxarı səviyyəni əldə etmək üçün ən yaxşı əməl, ən yaxşı söz, insanların ən xeyirlisi kimi sözlər eşidəndə həmişə belə suallar verərdilər. Nə, kim, necə? Çünki onlar o səviyyəyə çatmaq istəyirdilər. O yüksək səviyyəyə. Onlar kiçik şeylərlə qane olmurdular. Daim ən yüksəkdə olmaq istəyirdilər. Məhz buna görə Allah Quranda buyurur. radiyallahu anhum və radu anh. Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Onlar Allahdan gələn hər şeyi qəbul etdilər. Peyğəmbər sallallahu aleyhi və səlləm bunu deyəndən sonra onlar soruşdu. Kimdir Allahın seçdiyi bu xüsusi insan qrupu? Təsvir et, izah et. O sallallahu aleyhi və səlləm buyurdu. O insanlar, o seçilmiş bir qrup insan. He said they are the people of the Quran. O cavab verdi ki, onlar Quran insanlarıdır. Onlar Quranı əzbərləyənlərdir. Onlar Quranı mütəmadi olaraq oxuyanlardır. Onlar Quranı öyrənənlər, araşdıranlardır. Bunlardır Allahın xüsusi qulları. Quranın fəziləti ilə seçilmiş insanlardan olmaq, o yüksək səviyyəyə çatmaq, Allahın kitabının fəziləti xeyri ilə, onu oxumaq, öyrənmək, əzbərləmək, öyrətmək, onu anlamaq, həyata tətbiq etmək. Bunlardır bizi hədisdə qeyd edilən insanlardan edəcək əməllər.